İstanbul'da keçirilən İMİT 2022 Beynəlxalq Turizm Sərgisi çərçivəsində baş tutan panel müzakirələrdə ölkəmizi təmsil edən Azərbaycan Turizm Bürosunun İdarə Heyətinin sədri müavini Bəhruz Əsgərov da çıxış etdi. Əvvəlcə Azərbaycanın turizm potensialından bəhs edən video çarx nümayiş olundu. Real TV'nin Türkiye Bürosu'nun suallarını cevablandıran sədr müaviri turizmin inkişafında Qarabağın azad edilməsinin büyük rolunun olduğunu vurguladı və azad edilmiş ərazilərin turizm planının hazırlıqlarına başlanıldığını bildirdi. Qarabağın azad edilməsi ilə Azərbaycan üçün çox yeni imkanlar yaranıb turizm sahəsində. Biz də bu potensialı və Azərbaycanın möhtəşəm turizm məhsulunu turistlərə çatdırmaq üçün mütəmadi olaraq işləyirik. Hal-hazırda Qarabağda olan turizm məhsullarının yenidən dəyərləndirməsi həyata keçirilir və onları xüsusi klaster şəklində həyata keçirib turistlərə təklif eləməyimiz üçün planlar hazırlayırıq. Qeyd edək ki, fevralın 9-unda start götürən sərgi 12-sinə dək davam edəcək. Azərbaycan bu sərgidə Şuşa stendi ilə təmsil olunur.